Dünya xalqları içərisində milli mənəvi dəyərləri ilə tanınan Azərbaycan xalqı, yaşatdığı və təbliğ etdiyi bəşəri ideyaları, adət-ənənələri, milli xüsusiyyətləri ilə özünə məxsus yer tutur. Azərbaycan əsrlər boyu maddi və mənəvi xəzinəsini qoruyub saxlaya bilmişdir. Azərbaycanın qədim, rəngarəng mənəvi dəyərləri, mədəni irsi, hazırda xalqın qürur mənbəyi və dünya mədəniyyətinə töhfəsi qismində çıxış edir. Azərbaycan klassik ədəbiyyatının görkəmli nümayəndələrinin yaradıcılığında milli mənəvi dəyərlər mühim yer tutur. Mənəviyyat xəzinəmizin bizə baş ucalığı gətirən, heç vaxt solmayan ən qiymətli incilərindən biri, dünya poeziyasının sönməz ulduzu, sözün tam mənasında dahi insan Nizami Gəncəvinin bizə miras qoyub getdiyi ədəbi irsdir. 9 əsrə yaxındır ki, bu irsdən əxlaq dərsliyi kimi istifadə olunur və neçə-neçə əsrlər bundan sonra da istifadə olunacaqdır. Alman şairi, dövlət xadimi və mütəfəkkiri, tarixdə ən çox tədqiq edilmiş 100 şəxsiyyətin siyasına daxil olan Johann Wolfgang Goethe, Nizami yaradıcılığına yüksək qiymət verərək yazırdı. Nizaminin əxlaq məsələlərinə həsr olunmuş əsərlərində bədii səmimilik vardır. Nizami Gəncəvi müsbət əxlaqi keyfiyyətləri aşılamaqla kifayətlənməmiş, insan mənəviyyətinə zərər verən mənfi keyfiyyətləri ifşa etmişdir. İnsanlığı yaxşılığa dəvət etmiş, pis əməllərdən çəkinməyi tövsiyə etmişdir. İnsanın edəcəyi hər bir əməlin onun özünə qayıdacağını söyləmiş, bir sözlə nə əkərsən, onu da biçərsən xalq misalını dəstəkləyən fikir irəli sürmüşdür. Quyuya atsan da yaxşılığı bil, yenə qayıdacaq, o itən deyil. İnsanı yeryüzünün əşrafı hesab edən Nizami, əsərlərində insanpərvərlik anlayışına zərgər dəqiqliyi ilə toxunmuşdur. Onun fikrincə insan insanı sevməli, bir-birinə qarşı hörmət və rəğbət bəsləməlidir. Nizami Gəncəvinin yaratdığı obrazlar digər əxlaqi keyfiyyətləri ilə yanaşı, özünün yüksək bəşəri duyğuları və insanpərvərliyi ilə seçilirdi. Mənəvi keyfiyyətlər içərisində insana ən çox yaraşan əxlaq anlayışlarından biri dostluqdur. Nizami Gəncəvi misralarını eyni zamanda bu əxlaqi dəyərlə bağlı ibrətamiz fikirlərlə bəzəmişdir. Dostluğun ülvi bir hiss olduğu qənaətinə gələn şair, eyni zamanda hər kəslə dostluq qurmağın müsbət nəticə verməyəcəyini də bildirmişdir. Dahi mütəfəkkir ikiyüzlü, paxıl, kələkbaz insanlarla dostluq etməməyi rəva bilmiş, ədəbi ilə ad qazanmış gözəl dostlar qazanmağı tövsiyə etmişdir. Dostun olmasa həyatın fəlakət olar deyən şairə görə, həqiqi dost odur ki, dostunun eybini üzünə desin, onun sirrini gizli saxlasın. Dostluqda sadəcə öz çıxarlarını düşünən dost, dost deyil. O düşməndən daha təhlükəlidir. İnsanın dostu naciz olursa əgər, ondan yalnız hədsiz pisliklər görər. Şairin yaradıcılığında xüsusi yer tutan əxlaqi keyfiyyətlərdən ən başlıcası vətənpərvərlikdir. Nizamini tədqiq edən alimlər, nizamişünaslar şairin böyük vətənpərvər olduğunu qeyd edirlər. Dahi şairimizin yaşadığı zaman çərçivəsində Gəncə şəhərini tərk etməməsi, ömrünün sonuna kimi orada yaşaması, yurduna olan sevgisindən irəli gəlir. Bugün gözəl vətənimin dilbər göyçəsi olan Gəncə şəhərinin Nizami yurda adlandırılması təsadüfi deyildir. Bu şairə olan sevginin bariz nümunələrindəndir. Aydındır ki, dahi mütəfəkkirin vətənpərvərlik ideyası sadəcə Gəncə şəhərinə olan sevgisi ilə bitmir.
O bu anlayışa geniş aspektdən yanaşmışdır. Nizami xəmsəsinə daxil olan poemalar içərisində onun vətənpərvər obrazları mühim yer tutur. Bu obrazlar İskəndərnamədə Nüşabə, Xosrov Şirin əsərində Şirin və Mehinbanudur. Nizami Gəncəvi ağıllı, cəsarətli qadın hökmdar kimi tərənnüm etdiyi Bərdə hakimi Nüşabə, həm də öz ölkəsinə qolqanad olan bir vətənpərvərdir. Öz ağlı ilə dünya fatihi İskəndərin ram edən Nüşabə, eyni zamanda vətənin azadlığını təmin edir və onunla əhd-i peyman bağlayır. Xosrov və Şirin poemasında Şirinin xalası olan Mehinbanu, Arandan Ərmənə qədər böyük ərazilərə hökmdarlıq edən, vətənini sonsuz məhəbbətlə sevən, ağıllı, cəsarətli bir qadındır. O qadın olmasına baxmayaraq, öz yurdunu yadelli işğalçılardan qorumağı bacarırdı. Xosrovu ilk dəfə gördükdə onu doğma yurdu Bərdəyə dəvət edir və öz vətəninin tərifini verir. Dedi, gəl bizimlə Bərdəyə gedək. Qışı qalaq orada gəzək, kef edək. Bizim bu Bərdənin yeri arandır. Suyu çox, otu çox, bir gülistandır. Mehinbanunun yerinə taxta çıxan Şirin də onun kimi vətənə olan məhəbbəti ilə fərqlənir. Dahi şair vətənpərvərliyi anlayışına çox geniş şəkildə yanaşmışdır. Bu anlayışa görə vətəni hər bir vətəndaş sevməlidir. Ancaq vətənpərvərliyi vətəni sevməklə yekunlaşmır. Eyni zamanda onu yad edilmiş xalçılardan qorunmaqda ifadə olunur.